11 ayın sultanı sayılan Ramazanın 3-cü gününü yaşayırıq. Ramazan ayında oruç tutanlar və tutmayanlar iftar süfrəsi açır. İftar süfrəsi açmaq savabdır. Lakin bir ildən artıq da davam edən koronavirus təhlükəsini unutmamaq lazımdır. İlahiyyatçılar da bildirir ki, pandemiya dövründə iftar süfrələrinə ailə üzvlərindən kənar insanlar dəvət olunmamalı. Karantin qaydalarına hər kəs əməl etməlidir. Can Allah'ın əmanətidir. Canımızın mühafizə olunması da Allah'ın hükümleri içerisindedir. Din adına iddia ederek de bir şekilde iftar süfrelerinin düzenlenmesi de indiki mövcud şəraitde dinin prinsipleriyle de bir araya sığmır. Çünkü kütləvi iftar süfrelerinde çoxlu sayıda insanların iştirak etmesi xəstəliyin sürətlə yayılmasına səbəb olur. Bu da mübarək səbəb deyil, bəs səbəbə təbidir. Ramazan ayında imkansız şəxslər üçün kütləvi iftar süfrələrinin açılması savab olsa da, bugünkü reallıq kütləvi iftar süfrələrini təhlükəlidir. Bu süfrələr üçün istifadə olunan xərclərin pul veya ərzaq şəklində imkansız ailələrə verilməsi daha məqsəd uyğundur. Hər bir zəngin şəxs öz malı və mülkü vasitəsilə bu ayda rahatlıqla ibadət edə bilərlər. Onlar məsələn öz bol ərzaqlarını, ərzaqlardan ibarət iftar süfrəsi niyyəti ilə imkansızlara, möhtaclara, fəqir füqaralara sevinir şəkildə paylaşmaqla Allahın ən savab əməllərindən birini, qazana bilərlər. Qazi və şəhid ailələrini ziyarət etməyə, onlarla bayramlaşmağa səsləyirəm. Paytaxtda fəaliyyət göstərən bəzi restoranlarda da iftar süfrələri təşkil olunur. Bu restoranlarda iftar süfrəsi karantin qaydalarına uyğun şəkildə həyata keçirilir. Pandemiyaya təsadüf edən 2-ci Ramazan ayını yaşayırıq. Bu ildə Ramazan ayı bir qədər fərqli formada keçir. Belə ki, koronavirus səbəbindən iftar süfrələrində insanların kütləvi şəkildə yığışmaması tövsiyə olunur. Bununla belə, paytaxtdakı restoranlarda karantin qaydaları gözlənilməklə iftar süfrələri təşkil edilir. Masalar arasında mesafeler koyduk. Bir masaya belirlenen kuraldan fazla müşteri almıyoruz. Bunlara çok dikkat ediyoruz. Her masamızda hijyen, dezenfektan var. Ve her gün sabah ve akşam genel temizlik yapılıyor. Genel hijyen çalışması yapılıyor. Masalar arasında 2 metre mesafedir. Konalar arasında 1 metre mesafe. Qaydalara uyğun olarak xidmət edirik. 11 ayın sultanı adlandırılan Ramazan təəssüf ki 2-ci ildir pandemiyaya təsadüf edir. Bu müqəddəs ayda da özümüzü və ətrafımızı qorumağı unutmamalı. Etmək istədiyimiz xeyirxah əməlləri də karantin qaydalarına uyğunlaşdırmalıyıq. Allah tutduğunuz orucu, etdiyiniz ibadəti qəbul etsin. Orxan Qurbanov, Turan Mustafayev, Baku TV.